Alo. Hardasan? Mənim də fəlakət. Hə, fəlakət, hə. Özüm qaçıb gizləndim ki, eşsən. Özüm qaçıb gizləndim ki, söhbəti böyükdəyir də. Başa düşdün, maraqlı olsun da. Hə. Göygöl tərəfdə. Deməli, Göygöldən aşağı düşürsən, pavarot var sağa, Xaçbulağa tərəf. Dönürsən oradan Çerezkiyədə bək, düş aşağı görəsən məni. Hə. Hə, gəl. Nə quş da keçdi yanımdan iki dənə. Hə, təkəmi narahat olma. Təkəm bir-bir gəlir, təkəm. Hə. Ver bura. Bura ver. Ver bura. Saxla, saxla. Hə, gəl çıxdana səhərdən səhər gözləyirəm. Hə, buradayım, hep buradayım. Haradasan? Atoy vermişəm. Hə, bu sənsə? Atoy vermişəm. Hə, gəl bana, gəl çıx səhərdən səhər gözləyirəm. Gəl çıx, gəl çıx, nəfəssən, lağarsan. Nəfəs. Yaxşıyam, yaxşıyam. Və sən nə ağıllı oğlansan? Sağ ol, sağ ol. Dəfər belə, bana deyirlər ki, sən tüpoysan, dəlisən. Elə deyirlər. Sən əməli başlı ağıllı başlı. Rəş qardaş, bir dənə xahişim var səndən.